Bakıda tuneldə yol nəqliyyat hadisəsi baş verib. Məlumatlara görə, hadisə paytaxtın Ağaməhdulla küçəsində qeydə alınıb. Belə ki, Toyota Prius markalı avtomobilin sürücüsü hərəkət dolu olduğu tuneldə 1.3 xəttinin tələbini pozaraq geriyə dönmə əməliyyatını eləməyə çalışıb, nəticədə əks istiqamətdə gələn digər mini maşını ilə toqquşub. Qeyd ediləcək ki, yol hərəkət haqqında qanunun 42-ci maddəsinin 12-ci bəndinin ikinci hissəsinə görə tuneldə geri hərəkət manevr eləmək qadağandır. Qanunun 69-cu maddəsinə əsasən 1.3 nişanlanma xəttini heç bir halda kəsib keçmək olmaz. Sözü gedən qəzanın görüntülərini təqdim edirik.